Ürək xəstəlikləri dünya əhalisinin 25%-ində müşahidə edilir. Yaranma səbəbləri arasında oturaq həyat tərzi, fiziki aktivliyin olmaması, yanlış qidalanma, stres üstünlük təşkil edir. Ölkəmizdə 20 il əvvəl bu xəstəlikdən dünyasını dəyişən insanların sayı 27 min idi. Hazırda isə bu say 41 min nəfərdən çoxdur. Yaş kateqoriyasına görə daha çox 40 və onun üzəri şəxslərdə ürək damar xəstəlikləri daha çox olur və qadın kişi cinsiyyətinə görə daha çox kişilərdə də, amma son dövrlər bu stres faktorunun artması demək olar ki, bu cinsiyyət arasındakı fərqi də azaldıbdır və ürək damar xəstəlikləri son dövrlərdə daha gəncləşibdir, daha erkən yaşda. Xəstələrdə infarkt xəstəlikləri baş verə bilər və digər bir çox ürək aritmiyalar ola bilər. Ürək xəstəlikləri sadəcə ürək damar xəstəlikləri demək deyil. Şəkərli diabet, xolesterinin yüksək olması səbəbindən digər xəstəliklərə yol aça bilər. Bəs bunun qarşısını necə almaq olar? Həyat tərzi dəyişikliyi birinci olmalıdır. Qidalanmada ən çox deməli, tərəvəzlərə üstünlük verilməlidir. Ət məhsulları, misal üçün, yağlı, çox yağlı olmamalıdır. Balıq məhsullarına daha çox üstünlük verilməlidir həftədə 2-3 dəfə. Burada həm də omega turşularını əlavə kənardan da balıq yağı kapsulları ilə əldə eləmək olar. Ən düşmən qidalar yağlı qidalardır, şəkərli qidalardır, un məhsullarıdır. Dünyada baş verən hadisələr sosial şəbəkələrdən asılılıq, gərginliyə, stresə səbəb ola bilir. Stres isə ürəyin düşmənidir. Özümüz özümüzə fərqinə varmadan hər hansı bir sakit durumda biz artıq gərginlik yaşayırıq. Niyə? Çünki artıq həkk olmuş o informasiyalar zaman-zaman özünü doğrultmağa başlayır, o gərginliklər. Hər hansı bir qoxu belə insanda stres yarada bilir. Ümumiyyətlə, bu gərginlik yaradan faktorları insan özü-özündə fərqinə varmalıdır. İnsan özü-özünün reseptini belə deyək, bilməlidir, öz anamnezini bilməlidir ki, mən hansı durumlarda gərginlik yaşayıram. Bax, bəs bu gərginliyi niyə yaşayıram? Belçikalı yazar Bon Louis Paul deyib ki, kim sağlamdırsa o gəncdir. Seçim isə öz əlimizdədir. Gənc qalmaq, yoxsa xəstəlik? Əntiqə Fərəcova, Nuran Əkbərov, Qəhrəman Məmmədov, ASTV Xəbər.